Hervatınız hayırlı olsun değerli futbol severler. Tomo Vesciar Liga 30. tur. Son turda Çin'in Cezan Maralı karşılaşmasında bir yerdeyik. Lions komandası ile Black Wolves komandası gelir. İki komandaya uğurlar arzu edirik. Güzlü olan galip olsa. Onur topladı. Nəzərdə saxlayıram ki, Tomo Vesciar Liganın 2023-24 mövsümünün çempionu Xırdavan komandası da Zəfər bayrağı onlardan yanadı. Black Wolves komandası isə ikincili, yoxsa üçüncülü uğrunda mübarizə aparır. Team Wolf komandasının məğlubiyyəti və onların qələbəsi komandanı ikincili ilə turnirə başa vurmaqlarına kömək edə bilər. Onun üçün də ilk öncə bu qarşılaşmadan qalib tərəf kimi ayrılmalıdırlar. Çünki Lions komandası da turnir boyu heç rəqiblərindən geri qalmayıb. İlk sıralarda mövqeləşib. Agi komandasının qol silahlarından biridir. Cirada Onur mənimsədi topa. Eldar. Toğrul ayaq qoydu. Oyunda sürətlə başladı İbrahim. Cinata kapitan Sebo. Black Wolves komandasının kapitanı Eldar'a bir ötürmə gəlmişdi Eldar. Ötürmə Agil. Yəni 12 keçid vermədi rəqibinə. İbrahim. Silah dəyişili. Səbuyi. Məhz onu da qeyd edim ki, Sadəddin müəllimin mənə xatırlatması ilə Xırdalan komandası 4 mövsümdür, 4 sezondur ki, Tomo Vesciar Liqada 3-cü yerdə turniri bitirir. Axır ki, istəklərinə nail oldular. Məhz turniri çempion komanda kimi başa vurdular. Buna da bir xüsusi vurğu. Bir qeyd kimi qeyd etmək olar. Yusuf qapısı ilə oynadı. Murad topladı. Toğrul Cina dəyişili. Yelçin Qedro. Kapitan Toğrul daxil Aqildə. Elnor, Elçin saxlaya bilmədi topu. Eldar, müdafiədən çıxarda biləcəklərmi? Məhkəmə edir ki, qayda pozuntusu yox. Təkcizum şansı Eldar. Yaxşı keçir rəqibini. Qapı qarşısına ötürmə. Murra dinamladı. Onur alınmadı. Bu şansı əldən verdi Onur. Çərçivəyə çox yaxın idi. Elnor. Elnur, İmran təkrar zərbə doğru. İmran bu zərbəndə dəfə etməyə nail olur. Ardarda zərbələrdə. Açı inamlı da. Niyə? Gəlin bu tərəfdən, zamin buradan olacaq. Zamin bu tərəfdən olacaq. Oradan çıxan kart edəcək. Ortadan keçir. İbrahim, İbrahim ilə oynadı. İbrahim ara pasa. Yusuf araya girmək istəyir. Agildə qaldı top. Agil. Heç bir qayda pozuntusu yoxdur. Agil bir anlıq büdürədi. Epizod isə top. Yusuf də meydanı tərk etmişdi. İmran. Yusuf qazandırdı topa. Onur. Kapitan Sebuy. Onuru yaxşı gördü. Onur. Görə ötürmə. Eldar. Ara pası. Agilə doğru. Murat'a qapısını tərk edib. Rəqibini qarşısını yaxşı kəsi. Murat soyqanlı oynadı qapçı. Amma bir o qədər də inamlıydı. Hər iki qapçı ötən dəqiqələrində yaxşı oyunu maaş etdirir. Qapılarında top görməyiblər. Qapılarına toxunulmaz saxlamağı bacarırlar hələ ki.
İllor. İllor. Özel bir gol İllor'da. Qüvvətli zərbə. Ayağın ucu ilə. Zərbə indirdi topu qapıya. Göndərdi İllor. Hesab 1-0 oldu. Lions komandası 1. Black Wolves komandası 0. Kolayın oradan geldi. Agil bu arada. Black Wolves komandasının oyuncusu değişikliği baş tuttu. Məcid meydana daxil olub. Sənin yerinə. Elçin Qədirov, kapitan. Eldar. İmran'dan uzun bir ötürme. Enzi top etkisi. Enzi Gedro. Məcid İbrahim İbrahim qapı qarşısına ötürmək keçmədi. Eldar İbrahim Künsə zərbə. Lagi. Yerine bir zərbe. İllor dəf etdi. Eldar. Ayaq saxladı. İbrahim. İbrahim, İbrahim. Eldar. Eldar. Top da son olarak özünə meydanı tərk edir. Toro. Toro. Burada Black Wolves komandasında da bir şey var. Niyamet meydana daxil olub. Lions komandasında ise Eyşan. Evet.
Mecit! Mecit! Vete zerbe kapsa te fete. Koydu Eldar, çizim şansı Black Wolves komandası adına. Eldar, röktörme, Niyamedin. Qüvvətli zərbə qalçı inamlıdır. Murat qapısının toxulmaz saxlama bacarda. Məcid. Elnor. Torra. Torra. Torra aldı zərə hərəkətlər. Torra ilə törmə. Amma da var da bir dəqiqəlik timeout təmətə gedən də Black Wolves komandası olur. Seçici Kadirov, İmran defetti. Eldar. Eldar. Hər kəsən yaxşı rələdi Elnur Raya qoydu Onur. Niyamedin. Elnur keçid vermədi. Toğrul topladı. Toğrul. Toğrul. Eldar'a karşı kayda bozulmuştu. Eldar. Onur. Mecid. Yeniden Onur.
Yaşa. Kes onu vur. Elor. Elor itirmədi topu. Zərbəsi İmran yaxın küncünü yaxşı bağladı. Daha sonra da hərəkətdə mənimsəməyə bacardı topu. Zərbə. Ondan bu şəfər alamadı. Məhz hesabı da Elnur açıb. Meydandakı tək qolun sahibi də həmçinin. Ondan sonra qol gəlməyib. Eldar. Onur. Cina dəyişirik. Məcid topladı. Məcid. Maşa bilmədi komanda yolaşır. Epizodda. Niyamədin düşünmüşdü amma Niyamədin bunu düşünürdü mü? Orada bir dəqiqəli time out yedirin tərəf. Yalnız komandası olur. Time out götürdü. Dəqiqə yarım var. Torral. Çatdı topa. Top meydanda da saxladı. Ötürməsini də verdi Niyamədin. Ötürmə Eldar. Eldar. Top eləməsi Eldarın özünə meydan təhlük edir. Top ayağına yapışmadı, oturmadı bu epizodda. Qayda pozulmuşdu Eldara qarşı. Qayda pozulmuşdu. Aqe. 20 saniyə. Qapıdan başlayırıq. Artıq son saniyələr ilk hissədə. Gözlər hakimdə. Son cəhd. Bu zəhflə də hakim birincəni bitirdi. Bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. Kinsa başlayır, oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesab 1-0-da. Lions komandası 1-0 hesabı ilə öndədir. Black Wolves komandası qarşısında minimal hesabla üstünlüyü var. Meydanda tək bir qol var Elnurun qolu. Top elə indi məhz sondaydı. Bir ötürmə gəldi qapı qarşısına, ötürmə kesmədi. Birincə də maraqlı. Yüksək tepdə bir, iki sənə şahid oldu. Yusuf Təzik var ona qarşı, Elnur. Toğra. Mənimsədə topu ötürməsini də verdi komanda yolaşına. Ötürmə Toğrul. Onur keçid vermədək. Zoom şansı ola bilər Onur. Topla surətlidir. Amma Murad. Para gibini. İstiqamətdə qarşıladı. İbrahim. Onur topladı. İmran. Eldara Toğrul.
Elor, ara pasa, zərbə, doğru. İkincisədə də Lyons komandası fərqləməyə bacarır. Toğrulun zərbəsində fərq bir qədər də artar. Fərq 2-yə yüksəldi bu qolla. Onur. Onur. Qapçı dəf etdi. Razvan Rəyici də uzaqlaşdırdı. Yenidən Onur. Elnurda qaldı top. Ara pası. Toğru. İkincisi də ilk qolundan gəldi. Daha bir qol gələcək mi? Elnurun zərbəsi. İbrahim Cüssəsi ilə zərbənin qarşısını kəsdi. Doğru, Elçin ilə paslaşdı, yaxşı keçdi rəqibini, ötürmə mərkəzdə doğru alınmadı Yusif, Elçin Qədirov. Dən ayağına, tam oturmadı top. İbrahim, Səbuy, çatdı topa. Doğru, ara pası keçmədi. Elçin Qədirov. Qapçın üzərinə birbaşa zərbə indirdi İmran. Bu zərbəni dəf edə bildi. Murad isə rəqibin üzərinə. Zərbə indirib uzaqlaşdırdı Elçin Qədirov. Ötürməyə Yusif. Üçüncü zərbə. Qapı qarşısına Səbuy. Səbidən Səbuy. Cinada İbrahim. Eldar topu saxlaya bilsə. Bugün heç top ayağına oturmur. İstədiyi kimi bir oyunu nümayiş etdirə bilmir. Vildar. Yaxşı çöndü ama top ayağına çox açsa. Toğrul. İmran keçid vermədi. Təkrar bir zərbə Elnurdan. Hakim Künsən zərbəni işarə edir. Künsən zərbə yerinə yetirilir. Toğrul ötürməsi Elnur. Agildən təsdiq var. Elnur ötürməsini verməyə bacardı. Elçin Qədirov. Zərbə keçmədi. Niyamədi. İbrahim. Rəqib araya girdi. Son şansı ola bilər. Toğru. Ayağından açdı topu. Daha sonra eləməz özündən. Toğru Lonto meydanı tərk etmiş oldu. Agil yüksəlik qazandırdı topa. Qaralar oynayır.
Eldar. Sto topa. Eldar. Qayda pozulmuşdu, Elnora qarşı qayda pozulmuşdu, Yamadın qaydanı pozulmuşdu. Murad Toro. Sinad Elçin Qediro. Kapitan topladı zərbə. Agil. Geli, terdi topu. Üçün iki hərəkətləniblər. Yusif, Elçin Qədirov. Ona keçmədi. Eldar. Zərbə. Niyamədinlə. Murad İnamlı da. Ötən dəqiqələr ərzində qapısında top görməyib. Ara pasa. Çıxışda düzgün oynadı. Törməni oxudu. Sərdəçini. Eldar, qüvvətli zərbə Murad. Yitirdi topu. Toğru, komanda yollaşını görə biləcəyim. Özü zərbə indirmək düşündü. Elçin Qədirov da boşda idi, onu da düşünə bilərdi. Toğru! Akrobatik şəkildə zərbə çəkdi Toğruldan. Elçin Qədirovun ötürü bəsində çox möhtəşəm şəkildə yüksəldi və zərbə indirdi. Qapı tiri onu qoldan ayırdı. Gel. Onur keçir rəqibini, Onur qapqaşını ötürmə və qol! İstək, axır ki, istəklərindən ayrı oldular. Onurun məsuldar ötürməsində Niyamədin fərqləndi.
hesabı 2-1 oldu Black Wolves komandası 1. Lions komandası 2. Olmayan Maddi'nden geldi. Eldar. Eldar. Elor, Elçi Qadirov. Agir. Agir. İmran olur, bıraktı topu. Emin aldatmak için. Ama Murad da bu topları bırakacağı bir kapçı değil. Bunu nezir almak lazım idi. Məcid, Məcid, tekrar zərbə Məcid tamamladı, hesaba bərabərlik getirdi, Məcid fərqləndi, 2-0'dan 2 şey çevirməyə bacardılar hesaba. Hesabı artık 2-2'di. Kartlar yeniden paylandı meydanda. Black Wolves komandası 2. Lions komandası 2. Beraberlik olan Məcid'den geldi. Agil, Onur. Tezik var ona karşı. Onur bir anlık büdürdü ama itirmedi topu. Agil. Niyamettin. Niyamettin. Söndü, zərbe indirdi. Karşısı boş idi. Topu ram edib, rahatlayıb daha sonra da zərbə indirə bilərdi. Yamedin oraya girmək istəyir. Uzun bir ötürmə. Kapı qarşısına Onur keçid vermədi. Niyamedin. Kim? Ali Sarver gezdi zamanlarda. Günfitinden sonra bir serbe indirdiği için. Kapı karşısına zerbe gelecek mi? İmran. Yerinde de. Uzun bir ötürme. Eldar. Qaydan pozmuş, Eldar qaydanı pozmuşdu Toğlu'la karşı. Tirdikdən sonra topu. Soymur Dara.
Nişan. Necid keçid vermədi. Ötürmə İçin Qədirov. İçin Qədirov. İmral. Daha sonra Məcid uzaqlaşdı orada. Riskə getmədi. Zərbə Toğruldan bu şansı əldən verdi Toğrul. Son dəqiqələrdə oynayan tempi pik əddə çatıb. Agil, Murat dəf etdi. Zərbəsi qapı tirinə tuş gəldi. Elnor Məcid Uzman bir yerə törmə Niyamədi Eldar Çıxışda düzgün oynamışdı Elor Ötürmə İlçin Qədirov Alınmadı Nəmətin Top etkisi Nişan Onur ayaq qoydu qayda pozunçu Ötürmə alınmadı Zərbə Elnurdan İmran Eldar, yaxşı çöndü Eldar, ötürmə, təkrar zərbə və qol! Son dəqiqə qol ola bilər bu. Nəmədin fərqləndi.
Çıkı Edirov İmran. Yaxın, yaxın. Mərkəzdən başlar, başlamaz zərbə indirdi. İmran yumruqladı. Qapı qarşısına. Toğrulun zərbəsi yaz və qapı üstünə meydan tərk edir artıq. Son dəqiqə daxil olmuş o qarşılaşmada. Son dəqiqə oynanırlar meydanda. Eldar. Eldar. Tamamladı. Özü. Başlatdı epizoda. İmran uzun ötürməsində. Rəqibini keçə özü zərbə indirdi uzaq köyüncə. Fərqi də iki yüksəltdi. Məncə son nöqtəni də qoydu bu qolla. Hesab 4-2 oldu. Hakim qarşılaşmanı bitirdi bu qola. Lions komandası 2, Black Wolves komandası 4. Maraqlı yüksək tempdə bir qarşılaşma izlədik. Hər iki komandanın növbəti oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.